Pensiyada olan Qarabağ müharibəsi veteranlarının əksəriyyəti aprelin 1-dən təyin edilmiş prezident təqaüdünü almaq üçün ayrılmış kartları əldə ediblər. Prezident təqaüdü alanlardan biri İctimai Televiziyanın Qarabağ üzrə müxbiri Şöhrət Eyvazov Bərdədə bu sahədə olan vəziyyəti araşdırıb. Pensiyada olan Qarabağ müharibəsi veteranları təyin edilmiş prezident təqaüdünü almaq üçün Əmək Valinin Sosial Müdafiə Nazirliyi yanında Dövlət Sosial Müdafiə Fondunun müvafiq rayon şöbəsinə müraciət edirlər. Qısa bir müddət ərzində bu müraciətin nəticəsində təyin edilmiş bankdan həmin müavinətlər olan kartı əldə etmək mümkün olur. Artıq kartı alanlar var. Ehtiyatda olan mayor, hazırda hərbi rəhbər vəzifəsində çalışan Şamil Abdullayev və Daxili İşlər Nazirliyinin bölmələrinin tərkibində ərazi bütövlüyümüz uğrunda döyüşlərdə iştirak etmiş Natiq Yusifov bugün prezident təqaüdü üçün ayrılan kartı əldə ediblər. Bankdan biz kartımızı götürdük və eyni zamanda həmin kartda 240 manat pul var idi. Həmin pulu biz çıxartdıq. Yəni aprel, may, iyun ayları idi. 3 ay birlikdə 80 manat prezident təqaüdü bizə Ali Başkomandanımız ayırmışdı. Mən daxili işlər orqanlarında işləyib pensiya çıxmışam. Biz əvvəl pensiya çıxandan sonra bizə 11 manat Qarabağ veteran pulu hesablandı. O 11 manatı pensiyanın üstündə alırdıq. Yeni fərmanla bizə 80 manat aylıq prezident təqaüdü müəyyən etdi. İndi də gördüyünüz kimi 3 aylıq o təqaüdü aldım. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Sosial Müdafiə Fondunun Bərdə rayon şöbəsindən bildirdilər ki, veteran təqaüdü almaq üçün müraciətlər davam edir. Təqaüdlərin ödənilməsindən bağlı şöbəmizə 684 müraciət daxil olmuşdur ki, onların da 542 nəfərinə artıq 3 aylıq təqaüd ödənilmişdir. Yerdə qalan 42 nəfər vətəndaşın da müraciətləri qanun müvafiq olaraq araşdırılıb, icra edilib və cari ayda onların da ödənişi 3 aylıq tam təmin olunacaqdır. Qeyd edək ki, əvvəllər Qarabağ müharibəsi veteranları üçün müavinətlər iki kateqoriyada verilirdi. Pensiyaya çıxan Qarabağ veteranları təqaüdlərinin bazı hissəsində 11 manat əlavə alırdılar. Digər müharibə veteranları isə ümumilikdə 55 manat müavinət alırdılar. Azərbaycan Respublikasının prezidentinin müvafiq sərəncamı ilə artıq iki kateqoriya birləşdirilib və vahid prezident təqaüdü təyin edilib. Sərvar Abdullayev, Şöhrət Eyvazov, Vüsal Quliyev, İTV Xəbər, Bərdə.